Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammedin ve ali Muhammed ve accil feracuhum. Bu Hüseyin'e eşkidə kimse beraber durmasın. Xahi İbrahim ve İsmail mükerrer durmasın. Kəbədən yaxsın məqamın, belki Hacer durmasın. Qürübdə yetməz məqamı Kərbəla minasına. Salam, aziz tamaşaçılar. Vilayət Televiziyasının efirində xoş gördük sizləri. Xatırlatmaq istərdik ki, ötən verilişimizdə İmam Hüseyn əleyhissalamın mövludu barəsində danışdıq və bu mövlud münasibəti ilə İmam Hüseynin barəsində gələn hədislərə işarə etdik. Bugünkü verilişimizdə yenidən İmam Hüseyn əleyhissalamın mövludu münasibəti ilə söhbət açmaq istəyirik və İmam Hüseynin tanınması və tanıdılması barəsində istəyirik ki, söhbətimizi davam etdirək. Və bununla bağlı studiyamıza dəvət etdiyimiz qonaq Höccətül İslam və Müslümin Qasim Mühibbidir. Salam ustad, verilişimizdə xoş gördük sizləri. Mən də salam deyirəm sizə və hörmətli tamaşaçılarımıza və bu İmam Hüseyn Əleyhisselamın mövlud münasibəti ilə təbrik deyirəm sizə, əziz hörmətli tamaşaçılar və bütün İmam Hüseynin aşiqlərinə. Çox sağ olun ustad, Allah sizdən razı olsun. Biz də sizi təbrik edirik bu əzəmətli mövlud münasibəti ilə. Ustad, biz keçən verilişimizdə İmam Hüseyn əleyhissalamın mövludu barəsində olan hədislərdən danışdıq və bu hədislərin altında deyək, İmam Hüseyn əleyhissalamın tanıdılmasına işarə edirdik ki, İmam Hüseyn əleyhissalamı tanıtmaq lazımdır. İmam Hüseyn əleyhissalamı bəşəriyyətə tanıtmaq lazımdır, nəinki müsəlmanlara. Bu tanıdılma necə olmalıdır? Tanıdılmanın mahiyyəti necə olmalıdır? İmam Hüseyn əleyhissalamı necə tanıtmalıyıq insanlara? Baxın, mən belə istəyirəm deyəm. Əgər biz İmam Hüseyni tanımasaq, necə ki Peyğəmbər əmr etdi, fə'rifuhu, Hüseyni tanıyın. Əgər insanlar tanımasa nə olar? O zaman ki, indi Yəzid olubdur, özünə də Əmirul Müminin deyir Yəzid. İndi Mədinədə olan hökmdar Vəlid adladı. Vəlidə deyib ki, sən gərək Hüseyni mənə tabi edəsən. İmam Hüseyn əleyhissalam gərək beyət etsin. Gəldi Vəlid İmam Hüseyni, dedi, gəldi İmam Hüseyn Vəlidin olduğu yerə, dedi, səndən istəyirəm ki, Yəzidlə beyət edəsən. İmam Hüseyn Vəlidə belə dedi, dedi, İnna əhlü bəytün nübüvvə və mədinur rəsalə və müxtələful məlaikə. İmam Hüseyn başladı öz məqamlarından danışdı. Mən o evdənəm ki, nübüvvət o evdə idi. Peyğəmbər ailəsi. Peyğəmbər ailəsiyəm. Peyğəmbər mənim haqqımla deyib Hüseynü minni və ənəmin Hüseyn. Hüseyn məndənni, mən Hüseynlənəm. Mən o evdə böyümüşəm, yaşamışam ki, mələklər get-gəl elərdi o evə. Sən istəyirsən, mən gələm Yəzidlə beyət edəm, o halda ki, Yəzid rəculun fasiqun şauribul xəmr, qatilun nəfsil mühərrəmə, mu'linun bilfis. Yəzid aşkar günah edir, şərab içir, hər bir günahı edir. Mən İmam Hüseynin məqamı hara? Axı, ağıl qəbul edər ki, belə bir insan, elə bir insandan beyət etsin. Odur ki, burada misli ila yubavi o mislə. Nə fəqət məni Hüseyn. Mənim kimilər. Hətta. Mənim kimlər Yəzid kimlərlə beyət etməzlər. İmam Hüseyn ilkidə buyurduğu söz nədir? Başladı, özünü tanıtdırdı. Belə bilməyim, mənlə bir adi, sadə bir insanım. Mənim bu məqamım vardı. Bu məqamı insan gərək tanısın. Bu məqamın sahibi nə deyirlə, sən kimlə beyət etməlisən? Yəzidlə beyət etməlisən. Bunları heç bir yerdə insan qoya bilmir bunları. Niyə belə oldu ki, o eləyə bilir İmam Hüseyin nədirsin, gəl Yəzidlə beyət et. Çünki İmam Hüseyin tanımayıblər. Belə bilir İmam Hüseyin, onu ta bir insandır, ancaq bir az ondan yaxşıdır. Yox, İmam Hüseyin də onun arasında çox fərqi var. İmamət ilahi bir məqamıdır. Yəzidin dədəsi zalim idi, zülmlə, qəsb ilə bu hükuməti almışdı əlinə, öz dədəsi biləsinə veribdi ki, indi sən məndən sonra hökmdar olmalısan. Amma İmam Hüseynə Allah bu məqamı veribdi. İlahi bir məqamıdır.
Bunu insanla gerek tanısın. Bina fetehallah ve bina xetemallah. O məqamları İmam Hüseyin başdır danışır. Allah bir nimeti verir. İmam vasitədir versin. Ma kanallah muazzibahum ve entefihim. Kur'an'da peygamberə deyir Allah istir bunları əzab etsin. Ama sen bunların içindeyin Allah əzab göndermir. Niye əzabı onlardan götürüb? Sen oradasan. Sənin hürmətən, sənin olduğun səbəbdir ki, mən əzab göndərmirəm. İmam Hüseyin deyir, mən bu məqamın sahibiyəm. Məni düz tanıyın, bilin mən kiməm. İmam Hüseyni ki, uşaqlıqdan Allaha elə ibadət elərdi. Sən Abdullah deyirik İmam Hüseyinin künyə deyərlər, ləqəb deyərlər, Abdullahdır. Allah bəndəsidir. O insani ki, ömründə namaz qılmayıb, hər bir günahı edibdi. Əslən, tarixi də gəlib, o qədər şarab içərdi, saqqalından damardı. Süzülərdi şarab. Sən bundan İmam Hüseyni istəyirəm, bir yerə qoyan. Əgər insan tanımasa, belə olar. Hər bir zamanda biz İmam Hüseyni tanımasaq, Allah eləməsin. O yerdə gərək İmam Hüseynlə olaq, ola bilmərik. Bəzi insanlar eləyə bilərdilər İmam Hüseyindən olsunlar, amma tanımadılar. Mən sizə tarixdən bir nümunə deyim. Əmirul Müminin bir yaxşı səhabəsi var, Tirmah adında, Tirmah ibn-i Ədi. Bunun bir qardaşı var, o da nə gözəl bir insandır, nə yaxşı bir insandır. Hücr ibn-i Ədi ki, Daiş gələnə Hücrün bir hərəmi vardı, qəbri olan məqbərəsi vardı, Daiş usurdu. İşit gələndə var. Onlar onu usurtdular. Niyə? Bəzi insanlar elədi ki, onun qəbri də düşmənə müşküldü. Heç istəmir onun məqbərəsi qəbri olsun. İndi Tirma deyir, mən yolda gedirəm İmam Hüseyni gördüm. Başladım İmam Hüseyinlə danışdım. Dedim ki, yəmlə Rəsulallah, canım sənə qurban, getmə Kərbəlaya. İmam Hüseyin dedi, Allah mənə əmr edib gərək gedəm. Dedi, ancaq mən ailəyə bəs şeyləri almışam, nəfəqə deyilir, aparım bunları qoyum evdə, tez qaydaram, vəllahi ləəkunənlə minənsarik. And olsun Allaha gələcəqam, sənin səhabələrindən olan, mən nə gələcəm Kərbəlada, düşmənlə müharibədə döyüşəm. And işçi, dedi, mən gəlməliyəm. Nə oldu? İmam Hüseyin biləsi nə dedi, in kuntə fa'ilən fəəccil. Əgər düz deyirsən, əgər doğrudan istəyirən gələn məndən olan, yubanmayasan, tez ol gələn. Bu deyir, mən bildim ki, İmam Hüseyin sözündə söz var idi. Yəni, istəmir mən gedəm. Nəin ki, mən əgər getsəm İmam Hüseyin elə adamsız qalacaq. Nə İmam Hüseyin istəyir, mən nəcat tapam, istəyir mənim əlimlə tuta. Getdim, o ailəyə aldığım şeyləri qoydum, evdə yola düşdüm. Gəlirəm Kərbəlaya sarı yolda birini gördüm, dedi, haraya gedirəm, dedim, gedirəm Hüseynə kömək edəm, dedi, Hüseyni şəhid etdilər. Yetişmədi, yerdə qaldı, niyə? Baxın, biz imamımızı tanısaq, imam hər bir şeydən bizə gərək qabaq olsun. Yəni, mən əvvəl ilkidə imamın qarşısında olan vəzifələrimi yerinə yetirim, ondan sonra başqa vəzifələrim. Əgər imam deyir, gəl, deyir, tez ol yubanma günən, yəni mən o anda gərək imamın əmrinə itaət edəm. Mən gedəm, başqa işlərimi yerinə yetirəm, indi vaxt qalsa gələm imama kömək edəm. Bu olmaz. İnsan yerdə qalar. İmam Hüseyin istəyirdi bunun əlindən tuta. Baxın, mən sizdən bir sual edirəm. Həzrət-i Hür, Aşura günü gəldi. Məhərrəmin ikinci günü kim İmam Hüseynin qafiləsinin, o əsgərinin qabağını saxladı, qoymadı geçsin? Həzrət Hür. Yəni, dedi, qoy, mən qayıdım, qoymadı. Dedi, mənə əmr ediblər, qoy, mən buradan səni. Nə geriyə qayıtmağa qoydum? Heç bir şey, burada qalmalısın. Mənə əmr ediblər, səni burada saxlayam. İndi həmən Həzrət-i Hur Aşura günü gəldi, başını salmışdı aşağıya. Utanırdı. İmam Hüseynə dedi, görəm məndən tövbə qəbul olar. İmam Hüseyn dedi, o atından yenə aşağıya. Dedi, mən utanıram. Məhərrəmin ikinci günü işi qoymadı qafilə yerindən təkan yesin, hərəkət etsin. Uşaqlar ağlaşırdılar. Deyir, mən bir də necə səkinənin, rüqəyyənin gözlərinə baxa bilirəm. Utanırdı.
Dedi, mənə izni versən, buradan gedim müharibədə, mən iştirak edeyim. Bir sual edirəm. Həzrəti Hur tövbə etdi, gəldi. İmam Hüseyn də qəbul etdi. Bu gəlib gəlməsəydi, ancaq bu gəldi, biz deyirik, 100 nəfər düşməndən artıq ölürdü. Gəlməsəydi, 100 nəfər az öləcəkdi. Bir mühim bir şey oldu. Yəni, Həzrəti Hurun gəlməsi ilə tarix dəyişildi. Bu bir günə çatdı. İmam Hüseyn buna deyirdi, gəl, nəinki mənim sənə ehtiyacım var, sənin mənə ehtiyacım var. İmam belə bir imamıdır, rəhmət varıdır, istəmir insanlar cəhənnəmə getsinlər. Bu imamı biz əgər tanısaq, bu imamı biz bilsək nə bir imamıdır, nə qədər mihrəbandır. Düşmənin əlindən yapışır, deyir, gəl, sən onlarla fərq edirən. Bir dənə burada söz deməliyəm. Bir səbəb ki, Həzrəti Hur tövbə edə bildi. Nədir? Niyə? Bu ki, Ömər Sədinin əskərindən idi. Niyə eləyə bildi tövbə edə? Onun bir səbəbi bu idi. İmam Hüseynin anası Fatimi Zəhranın hürmətini saxladı. Xanım Fatimi Zəhranın hürmətini saxlasaq, bir gün xanım əlimizdən tutar. İmam Hüseyin dedi, sənin anan Fatimədir. Mən o xanıma heç bir şey deyə bilmərəm. Peyğəmbər qızıdır, onu tanıram. Xanım Fatimənin hürmətini saxladı, nəcat tapdı. Belədir, biz Əhl-i Beytin hürmətini hər bir halda saxlamalıyıq. Bu hürməti saxlasaq, bir yerdə əlimizdən tutarlar. Mənim sözüm bu idi. Biz gərək imamımızı tanıyaq, daha yaxşı tanıyaq. Əgər yaxşı tanısaq, insan canından, malından hər bir şeyi imam yolunda fəda edər. Allah lənət eləsin, mütəvəkkil Əhl-i Beytindən çox düşmənidir. Mütəvəkkilin iki oğlu var. Bunların bir ustadı var. Bunlara Quran öyrədir. Bir gün mütəvəkkil İbn-i Sekir ustadın adıdır. Dedi, de görüm. Mənim bu iki oğlumu artıq sevirsən, ya Əmirul Müminin iki oğlu Həsənlə Hüseyni, İbn-i Sekir nə cavab dedi? Dedi, mütəvəkkil, heç utanmıram bu sözü deyirən. Sən Həsənlə Hüseyni öz oğlanlarınla müqayisə edirən. İnnə qənbərən, qulavmə əliyin, əfzəl min kəvə min vələdəkə. Əmirul Müminin bir xadimi vardı Qənbər adına. Dedi, sən niyə Həsənlə Hüseynlə müqayisə etsən, hiç tanımıran onlar kimdir? Əmirul Müminin evində olan xadim ki, adı Qəmbər idi. Qəmbər həm sənin iki oğlundan daha məqamı artıqdır, yuxarıdır, üstəkdir. Həm sənin özündən. Mütəvəkkil elə qəzəbləndi, əmr etdi, bunu dilin çıxatdılar, şəhid elədilər. Baxın, əgər tanımasa, İmam Hüseynlə kimi müqayisə edirən sən? Biz gərək imamlarımızı tanıyaq. Bilək, bunlar necə Allaha bəndəlik ediblər ki, bu məqama yetişiblər. Mən bir dənə istəyirəm rivayət deyəm. Bu rivayətdən buyurur, İmam Hüseynlə İmam Həsən Kərbəlaya gedirdilər. Necə gedirdilər? Piyada gedirdilər. Yəni, ata minə bilərdilər, amma minmirdilər. Rivayətdə belə gəlibdi ki, gəldilər bir Peyğəmbərin səhabələrinin birinin yanına, dedilər ki, Həsənlə Hüseyn piyada gedir. Biz bunları görürük, bunların yanına biz utanırıq, ata minək. Amma bunlar da piyada gedir, biz də onlara tay piyada gedə bilmirik. Yoruluruq. Neyniyək? Gəldilər, dedilər ki, əgər imkanı var sizdə minəsiz, bunlar sizlə yeriyə bilmirlər. İmam Həsənlə İmam Hüseyn dedi, biz o işi görmərik. Biz Allahın yanına getməyə onu ədəb görürük ki, piyada gedək. Allahın evinin ziyarətinə ata minib getməyi biz bəyənmirik. Baxın, bu adəti kim qoydu? İmam Həsən və İmam Hüseyn. İmam Həsən nə adəti? Bu ki, müqəddəs, hürmətli bir məkana insan piyada getsin. Ustad, verilişimizin birinci hissəsi sona yetdi. İnşallah söhbətinizi verilişimizin ikinci hissəsində davam etdirərik. İnşallah. Əziz tamaşaçılar, qısa bir fasiləyə ayrılırıq, bizdən ayrılmayın. Gəldi bahar, çaylar coşar, bağda çiçəklər, şürək gəlibdi. Yağış yağır, sular axır, verir xəbərlər, bayram olubdi.
Yağış yağır, sular axır verir xəbərlər, bayram olubdu. Çəh-çəh çalır, bülbül deyir, canan gəlibdi. Çəh-çəh çalır, bülbül deyir, canan gəlibdi. Gəldi o ki, qundağa dərşə çıxıbdi. Gəldi o ki, qundağa dərşə çıxıbdi. Göz qəmlərə yumruq, göz qəmlərə yumruq. Ondan ötür ölürük. Hər kəs desə yar gəlir, iki gözüm muşdulur. Hər kəs desə yar gəlir, iki gözüm muşdulur. Bəh-bəh, ham gəldi, rəca gəldi, vəfa gəldi, səfa gəldi. Ürəklərdə nəzə getdi, ürəklərə səfa gəldi. Ürəklərə səfa gəldi. Ey mənim ağam sayən müstədam. Ey mənim ağam sayən müstədam. Hörmətli tamaşaçılar, verilişimizin ikinci hissəsinə başlayırıq. Verilişimizin birinci hissəsində İmam Hüseyn əleyhissalamın tanıdılması və tanınması barəsində söhbət edirdik. Bu barədə əziz qonağımız Höccətül İslam Vəl-Müslümin Qasim Mühibbi söhbət edirdi. Yenidən söhbəti əziz ustadımıza veririk. Ustad, verilişimizin birinci hissəsində siz İmam Hüseyn əleyhissalamın tanınması və tanıdılması barəsində söhbət etdiniz və gəldiniz bu yerə çatdınız ki, müqəddəs məkanların ziyarətinə müəyyən bir vasitə ilə getməzlər. Bunu da ilk dəfə İmam Həsən və İmam Hüseyn əleyhissalam qoydu ki, müqəddəs ziyarətin, məsələn, Məkkənin ziyarətinə bunlar piyada getdilər. Piyada gedirdilər. Baxın, istəyirəm bunu deyəm. Onlar insan 1400 il bundan qabaq bir adət qoysun, onun nəticəsi 1400 ildən sonra görək. Bu ki, müqəddəs bir məkana insan piyada gedə, bunu, bu adəti kim qoydu? İmam Həsən və İmam Hüseyn əleyhissalam. İmam Həsən Əskəri də bir rivayət buyurdu. Buyurdu, müminin 5 əlaməti var, onun biri Ərbəin ziyarətidir. Baxın, bunlar gəldi bir yerdə yığışdı. İndi bu dövrdə biz nə görürük? Ərbəin ziyarətinə piyada getmə. Baxın, bunun ən əsasını İmam Həsənlə İmam Hüseyn özü bizə öyrədib ki, müqəddəs bir məkana insan piyada getsin. Ərbəin ziyarətinə piyada getməyin savabı müsəlmanlar bu ziyarətdə, bu piyada yürüşündə də belə deyək, yəni müəyyən bir savab əldə edirlər ki, bunun əsli əsası İmam Həsən və İmam Hüseyn əleyhissalam tərəfindən qoyulub. Qoyulubdur nə Kərbəla haqqında, Məkkə haqqında. Amma bunu insanlara öyrətdilər. İnsanlar bunu başa düşdü ki, müqəddəs bir məkana insan piyada getsə, öz ayaqları ilə getsə, bu daha bir yaxşı bir şeydir. Bu adəti qoydular. İmam Həsən Əskəri də buyurdu, ey müminlər, istəyirsiniz mümin olasınız, 5 əlaməti var, biri Ərbəin ziyarətidir. İndi görürük Ərbəin ziyarətində 20 milyondan artıq şiə gəlir. Əmirul müminin hərəmindən piyada gedirlər hara? Kərbəlaya İmam Hüseyin. Nəcəfdən piyada yürüş. Nəcəfdən gedirlər bu yürüşdə hara gedirlər? Kərbəla ziyarətində. Bunu da bir qeyd eləmək istərdim, üzr istəyirəm. Təkcə burada son zamanlarda biz görürük şiələr bu ziyarətə gəlmirlər. Hətta biz xristiyanları da görürük, bəzi xristiyanları şahid oluruq özümüz ki, məsələn, xristiyanlar da İmam Hüseyn əleyhissalamın ziyarətinə gəlirlər. Hətta əhl-i sünnə məzhəbindən olanları da bəzən görürük ki, bu ziyarətə gəlirlər. Məsələn, rivayətdə varımızdır, Allah İmam Hüseynin məhəbbəti nə fəqət şiələr. Şiə olmayanların da ürəyinə qoyubdur. Mənim özüm 3-4 dəfə Ərbəin ziyarətində olmuşam. Hətta bir dəfə gördüm ki, bir namaz qılmayan belə, hətta namaz qılmırdılar bunlar, ziyarətə gəlmişdilər. Nə qədər insanlar bu dünyada var ki, əvvəl ilkidə İmam Hüseyni tanırlar. İmam Hüseyni tanıyandan sonra təzə müsəlman olur, şiə olur və namaz qılır, başqa işlərin yerinə yetirir. Yəni, bəziləri var, əvvəl müsəlman üçün müsəlmanlı İmam Hüseyni də tanır və insanlar var bu dünyada. Əvvəl İmam Hüseyni tanır, ondan sonra gəlir dinin o ayrı sahələrin öyrənib o işlər ki, vacib
vaciblər gərək yerinə yetirsin, onları yerinə yetirir. Amma bu ərbəin ziyarəti Allahın iradəsidir ki, Allah belə niyyət edib, deyək, iradə edibdir ki, bu dövrdə insanlar dünyada İmam Hüseyni tanısınlar. Əgər biz nə qədər pul xəşləyək, dünyanın hər bir dini olur, xristiyan olur, hər bir dini olur, bir belə insanı bir yerə yığa bilmərik. Bu Allahın iznidir, Allahın iradəsidir. O məhəbbətdir ki, İmam Hüseynin məhəbbətin insanların ürəyinə qoyub Allah. O məhəbbət çəkir gətirir. Deyir, gər cəzbi eşq olsa gətirirəm, necə gəlməz? O eşq, məhəbbətdir ürəkdə ki, çəkir gətirir. Bu insan öz evində vaxtında yemək yer, vaxtında yatır, belə xoş yerdə yatır, amma gəlir Kərbəlada ərbəində görürsən yeməyi gecixir, yatanda necə bir yerdə yatır, amma bir yol gəlir, deyir, gənə gəlməli. Yəni, biz İmam Hüseynin ziyarətini unutmamalıyıq. Yəni, hər bir zamanda İmam Hüseynin ziyarətinə getməliyik. Tövsiyə olunub. Tövsiyə olunubdur, çox da tövsiyə olunubdur İmam Hüseynin ziyarətinə insan gedə. Biz, əlan, mən belə bir sual verəm bir şiəyə. Deyəm, sən bunu sevirsən ki, İmam Hüseyn sənə bir nəzər edə, sənə bir baxa. Yəqin hər bir şiə deyər, istəyirəm. Rivayətdə budur, yənzur ilə zuvvarih. İmam Hüseyn öz zairlərinə baxar. Və huvə ə'rəfu bihim və bi əsmaihim və əsmai abaihim. İmam Hüseyn bu tək-tək bax, danədən tanır. Bu kimdir, atasının adı nədir? Adlarını bilir, özlərini tanır. Hər bir şeyini bilir. Və dərəcatihim və mənziləti minnəllah. Yəni, mən ziyarətə gedirəm, İmam Hüseyn mənə baxır, məni də tanır kiməm. Nə fəqət İmam Hüseyn, bürdü, innə Fatimə. Buyurdu, xanım Fatimə Peyğəmbərin qızı, təhzuru zuvvarə qəbri İbn Əl-Hüseyn. Anası Fatimə Zəhra gələr zairlərin yanında durar. Fətəstəqfirur ləhum zunubəhum. Allahdan istər Allah, mənim Hüseynimin ziyarətinə gələnlərin günahını bağışla cinəm. Nə fəqət ərbəyində, hər bir zamanda İmam Hüseynin ziyarətini unutmayaq. Hər bir zamanda, hər bir insana mümkün oldu İmam Hüseynin ziyarətinə geçsin. Bir rivayətdə var, bir şəxsi gəldi İmam-ı Sadıq əleyhissəlamın xidmətinə. Dedi, ağacan, 19 dənə vacib həccə getmişəm, 19 dənə ümrəyə getmişəm. İmam-ı Sadıq bir sual etdi bundan. Dedi, deyirəm, istəyirsən İmam Hüseyninlə ziyarətinə gedəsən, istəyirən İmam Hüseyninlə məhşur olasan öləndən sonra, bir də əgər bir dənə də artıq həcc vacib gedəsən, bir dənə də ümrə gedəsən, təzə bunların hamısı olur bir dənə Kərbəla ziyarətinin savabı. Elə bir Kərbəla gedirən eləmir, 20 həccə gedibsən, 20 ümrəyə gedibsən. Və bunun bir xasiyyəti də budur. Əgər Kərbəla ziyarətinə gəlsən, toh şərum məəl Hüseyn. Məhşərdə İmam Hüseyn. İmam Hüseynlə olmalısan. Bunun mənası bu deyək ki, birinə vacib həc boynundadır həccə getməsin. Nə həccə, əgər vacibdir, gərək getsin. Amma savabda 20 dənə həccə getdik, 20 dənə ümrə getdik, təzə olur bir Kərbəla ziyarətinin savabı. Bəs hər bir zamanda insan Kərbəla ziyarətinə gərək geçsin ki, buyurdu, o insan ki, Kərbəla ziyarətinə gedir, xərəcə min zunubihi kəyyəvmin vələdət ummu. İnsan anasından dünyaya gələndə günahı var, heç bir günahı yox. Buyurdu, İmam Hüseyn ziyarətinə gedən elə bil təzə anadan olur. Heç bir günahı yoxdur. Çalışaq hər bir zamanda İmam Hüseyn ziyarətinə gedək, ərbəin ziyarəti daha gözəldir. Biz də özümüzü qoşaq o qafiləyə ki, gedirlə İmam Hüseynin ziyarətinə, nə əzəmətlə gedirlər. Bu işləri ilə İmam Hüseyni dünyaya tanıtdırırlar. Siz ərbəinə gedibsiz inşallah, hər il gedərsiz. Hər kəsi ki, İmam Hüseynin ziyarətinə eşq əlaqəsi var, ərbəin ziyarətinə eşq əlaqəsi var, inşallah bu günlərin hürmətinə Allahı at verir ki, Allah onlara da inşallah qismət etsin, ruzi etsin ki, Kərbəl Kərbəla ziyarətinə, ərbəyin ziyarətinə gedə bilsinlər. İstəyirəm bunu deyəm. Bürdü, fələ təstəbdil bina qeyrəna. Ey Allah, sən istəyirsən imamları dünyaya tanıttırasan, mənim əlimlə tanıttır. Və
Baxın, mən olam olmayam Allah dünyaya tanıtdıracaq. Biz Allahdan bir istədiyimiz var. Ey Allah, istəyirsən İmam Hüseyni bu aləmə dünyaya tanıtdıran, mənim vasitəmlə tanıtdır. Nə yaxşı olar, Allah bizi seçə, bizi bəyənə, bizim vasitə ilə imamları dünyaya tanıtdıra. Sizə öz təşəkkürümüzü bildiririk. Allah sizdən razı olsun və bir daha sizi bu əzəmətli mövlud münasibəti ilə təbrik edirik. Allah bizi də bu dünyada və ahirətdə İmam Hüseyn əleyhissalamdan ayrı salmasın inşallah. Və sonda istərdik siz də bir neçə kəlmə dua edəsiniz bu əzəmətli mövlud münasibəti ilə əziz tamaşaçılarımız üçün. Mən bu duanı edirəm. İmam Hüseyni şəhid elədilər. Rivayətdə vardı ki, onun qan alanı İmam Zəmandır. Onun intiqamını alan İmam Zəmandır. Bizim ilk və ən mühim duamız budur ki, Allah tezliqcə İmam Zəmandır, yəni o imam ki İmam Hüseyni intiqamını alacaq, tezliqcə Allah bu imamı yetirsin. Amin inşallah. Və ikinci və son duam budur. Allah bu dünya və o dünya bizi Əhl-i Beytidən, İmam Hüseyindən ayrı salmasın. Amin. Mən yenidən keçən dəfə, keçən verilişlərdə səsləndirdiyim qəzəli şeiri yenidən istəyirəm bu verilişin sonunda oxuyum və sonda da İmam Hüseyin əleyhissalamdan bir hədis qeyd edəcəm və verilişimizdə inşallah sona yetirəcəm. İnşallah. Əziz tamaşaçılar, sonda bu qəzəli siz əzizlərin xidmətinə çatdırmaq istəyirəm. Badəyi eşqi Hüseyn bir cürə kim nuş eylədi, canını, övladını yeksər fəramuş eylədi. Möhnəti, dərdi, qəmə öz canını tuş eylədi. Atdı bir dəmdə özün eşqin dərin dəryasına. İmam Hüseyn əleyhissalam buyurur ki, and olsun Allaha, Allah hər kəsə bizə itaəti vacib etmişdir. Hər kəs bizə itaət etməlidir və bu itaət də bütün bəşəriyyətə, bütün insanlığa vacibdir. Allah bizi İmam Hüseyn əleyhissalamın itaətində olanlardan etsin inşallah. Və bizi İmam Hüseyn əleyhissalamın məktəbindən ayrı salmasın. Sonda bu bərəkətli mövlud münasibəti ilə siz əzizləri başda İmam Zaman əleyhissalam olmaqla səmimi qəlbdən təbrik edirik və bu yolda, bu müqəddəs və mübarək yolda qədəmlərinizin daha da möhkəm olmasını Allah təbarək və təaladan diləyirik. Və salamu aleykum və rəhmətullahi və bərəkatuhu.